Deyirlər əzəli bu kainatı o uca göylərin hökmü yarattı. İnsanı dünyaya bəzək sayaraq Tanrı surətini onda yarattı. Lakin unutmadı torpağı, suyu, günəşi, havanı, Adəm Həvvanı şölə saçdıraraq göylərdən yerə çevirdi həyatı gözəl cənnətə. Adi zərrələrdən insan yarattı. Tanrı qüdrətini bu cür tanıttı. Desəm ki, tanırımsan, inan sən mənə. İnan öz eşqinə, sən öz eşqinə. Min gözəl nəğmə yazardım o gözəl sevgilimə. Min gözəl gül aça baxçamda tay olmaz gülümə. Etmərəm eşqimi tay caminin o Yusifinə. Nədir məcnun ki deyim məcnuninəm sevgilimə? Dünya ki oyuncaq, sən onun oyununa məruz. İllərlə bu hikmət səni de etmədi məyus. Ləblərdəki allıq saralırkən, ya solurkən, şöhrət günü bəs bunları sən dərk eləmirsən. Açmış çiçəyin solması labüddü cahanda. Dahilik ilə fəxr eləmə sən bu cahanda. Bu cızma qaralar mənim idi. Çox gözəl idi.